Kanalımıza müraciət edən Səbinə Əliyeva Nərimanov rayonu 17-ci polis bölməsinə şikayətçidir. Şikayətçi xanım Əliyevanın sözlərinə görə o ötən ilin 27 dekabr tarixində Qadir İskəndərov adlı şəxsə 10.000 manat borc pul verib. Deyir ki, sözü gedən məbləği bankdan kredit olaraq götürüb. Sonuncu isə ona hər ay kreditləri ödəyəcəyini, mart ayında isə borcunu qaytaracağını deyib. Lakin nə ödənişləri edib, nə də borcu qaytarıb. Mən ki 2020-ci ilin dekabrın hardasa 23 filan aylarında İskəndərov Qədir Adiloğluna 10.000 pul vermişəm. Daha doğrusu ayın 27-si Türkiyədən gələndə 10.000 pul vermişəm. O da maşın almaq niyyəti ilə, özünə maşın almaq niyyəti ilə məndən pul aldı ki, ver 3 ay ərzində, mart ayında ya pulu, ya maşını mən verəcəm və mən də o pulu banklardan götürmüşdüm. Dedi, sən götür mənim əvəzimdən, yəni öz adıma. Hər ay ödənişləri də mən edəcəm. Nə ödəniş etmədi, nə borclarımı vermədi, nə də maşın gəlmədi, heç bir şey. 3 ay yola verdi, belə deyim. Ondan sonra konkret dedi ki, verməyəm, get məhkəməyə ver. Əsas problem də bundan sonra başlayıb. Belə ki, vətəndaş Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə müraciət etdiyini, oradan Nərimanov rayon 17-ci polis bölməsinə yönləndirildiyini bildirir. Deyir ki, sözü gedən polis bölməsinin əməkdaşı Vəzirə adlı xanım onunla əlaqə saxlayıb, vətəndaşı bölməyə dəvət edib. Səbinə Əliyeva bölmədə şikayət etdiyi şəxsin şəkillərini polis əməkdaşı Vəzirə xanıma təqdim edib. Səbinə Əliyeva onu da qeyd edir ki, polis əməkdaşı ona həmin şəxsin harda olduğunun təsbit edildiyini deyib və vətəndaşdan məsələ ilə bağlı dəlilləri istəyib. Vətəndaş dəlilləri təqdim etdikdən sonra Vəzirə xanımın onunla kobud danışdığını və işi bağladığını iddia edir. Danışır ki, dəlillərin nüsxəsi telefonundan silindiyi üçün təqdim etdiklərini geri istəsə də, Vəzirə xanım dəlilləri ona verməyib. Mən də bir çox yerlərə baş çəkdim, baş vurdum. Bandotelə birinci ərizə yazdım, məktub. Nərimanov rayonu 17-ci bölmə polis idarəsinə çağırdılar məni. Bölməyə çağırdılar. Vəzirə xanım idi, zəng elədi ki, bəs işinlə bağlı bura gəlib ərizə yazmalısan. Mən də getdim, ərizə yazdım. Ondan sonra bir həftə, iki gündən sonra zəng vurdu ki, Səbinə, bəs bu çox tərbiyəsiz insandır, ona aid nə varsa, deyir, mən o insanı hiç tanımıram da. Ona aid nə varsa, əlində nə sübut dəlillərin varsa, gətir ver bizə. Mən də apardım, verdim. Bu xanım ondan sonra mənim telefonlarımı açmırdı. Fərri, yəni, kobud davranırdı. Deyirdi ki, mən hardan tapım, Bakı şəhərindən. Amma ki, dəlilləri vermədən əvvəl dedi ki, biz yerini təsbit eləmişik, Tarqovu da özü üçün gəzir. Ancaq dəlillər əlinə keçəndən sonra dahi nə oldu, nə olmadı içərdə. Çünki o şəkil göstərmişdim, həmən oğlanın dələduzun. O dostlarının içində polis var idi, onu görən kimi tanıdı Vəzirə xanım. Da bilmirəm da o tapışırdı mı, nə etdi mi, onu bilirəm ki, işi bağlamış kimi elədilər. Nə telefonlarıma cavab vermədi, bir dəfə verdi ki, mən bilmirəm, get özün məsələni həll elə. Axırda da sonda mən gördüm, mənim işimə baxılmayacaq. Dedim ki, Vəzirə xanım, o zaman mənim əlimdə dəlilləri mənə verin ki, mən məhkəməyə verim o insanı. Çünki mənim telefonumda format olundu və hər şey silindi. Axırda sonda düşündüm, özləri verərlər. O da dedi, vermirəm, yəni zəhmət çəkib telefonunda saxlayardım, mən sizə heç nə vermirəm. Qohumunun köməyi ilə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyevə müraciət edib və nəticədə Baş Polis İdarəsində çalışan Şövqə adlı polis əməkdaşı onu Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edib və dəlilləri geri qaytarıb. Səbinə Əliyevanın sözlərinə görə bundan sonra aylardır onu narahat etməyən Qadir İskəndərov ona zəng vuraraq nalayiq ifadələr işlədib. Vətəndaş Qadir İskəndərovun dəlillərin ona qaytarıldığını 17-ci polis bölməsi əməkdaşları sayəsində öyrənmiş olduğunu düşünür. Ondan sonra mənim xalam qızı Facebookda Elşad Hacıyev yazdı ki, şikayət elədi Vəzirə xanımı. Düzü açığı inanmamışdım ki, onlardan cavab gəlir. Amma SMS gəldi, dedi kim deyilə o polisin adını və şikayət eləyənin adını. Mən bizdə yazdıq, verdik. Bir aydan sonra evimə məktub gəldi.
Və ərizədə yazılmışdı ki, mənim adımdan şikayət olunmuşdu Vəzirə xanıma. Sonra dalınca da Bakı Baş Polis İdarəsindən Şövki bəy adında bir müəllim zəng vurdu ki, bəs dəlillərin üçün müraciət eləmişsiniz. Gəlin burada ərizə yazın və dəlillərinizi aparın. Ondan sonra mən getdim Bakı Baş Polis İdarəsinə. Orada ərizəni yazdırdı. Səhərsi günündə zəng vurdu ki, gəl götür və başqa nə şikayətim var, nəsə bir problemim var. Mən də fikirləşdim ki, mən vəkilə indi məhkəməyə verərəm, özüm həll eləyərəm. Və düşünmüşdüm ki, bəlkə yenə də verər. Amma sonra dəlilləri alan günü axşamsı həmən bu dələduz mənə yazdı. Halbuki neçə ay bundan qabaq heç yazmırdı da. Mənə yazdı ki, satqın, polisə vermisən məni. Şevki bəy de zaten gözləyirdi ki, görək bu adam sənə yazır, yoxsa yox. Vəzirə xanımdan dəlilləri alan kimi o adam mənə yığdı. Çünki xəbər vermişdi ona ki, biz artıq, yəni bizlik deyil də, bu artıq şikayət edib yuxarıya. O polis mənim işimə vaxtında baxsaydı, çünki əlindəydi o adamda. Təsbit eləmişlər, əlində də hər bir şey, hətta o insanın silahla olan videosunu da vermişdim. O diskdə var idi, özü də baxdı. Silahla olan videosunu da vermişdim. Və silahı da görəndə tanıdılar ki, hansı silahdır. Yəni oyuncaq silah deyildi. Z hərfindən Zəfər nə bilim nə silahı idi. Onu da belə dedilər. Çünki yanında polis bir başqa əməkdaş var idi. Ona göstərdi, o da adını dedi. Ondan sonra məndən dəlilləri alandan sonra məndən kobud danışdı, mənim işimə baxmadı. Bu qədər. Hüquqları pozulan vətəndaşın yanında olmalı olan polis əməkdaşları dələduzluqda ittiham edilən şəxsə məlumat sızdırmaqla məşğuldur. Bunun hansı maraqlardan dolayı edilmiş olması aydın olmasa da, 17-ci polis bölməsinin, ümumilikdə isə Nərimanov rayon polis idarəsi rəisinin bu məsələyə susqunluqla yanaşması tamamilə aydındır. Lakin onların da susqunluq səbəbi aydın deyil. Vətəndaşların Nərimanov rayon polis idarəsindən və bölmələrdən olan şikayətləri artmaqdadır. Ümid edirik ki, belə hallarla bağlı Nərimanov rayon polis rəisi Vaqif Müslümov daşıdığı paqonlara və dövlət atributlarına, eləcə də daşıdığı vəzifənin öhdəlik və məsuliyyətinə səhlənkar yanaşmayaraq, vətəndaşların problemlərinə diqqətlə yanaşacaq və insanları öz şəxsi maraqları təmin edilməyən işlərdə süründürməçiliyə salmayacaq, qanun pozanlara qanuni formada davranacaq. Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.